Amma Əlixan, mən yeni ana olmuşam və övladım ana südü verirəm. Mən maraqlanmaq istəyirəm ki, ana südü verərkən necə normal qidalanmalıyam ki, çəkimi düzgün korreksiya edə bilim. Sizdən məsləhət istəyirəm. Və eyni zamanda uşağınıza yetərli qədər südü verəsiniz. Bəli, bu baxımdan əsas kalori mənbəyi olan unlu məmulatlardan və şəkərli məmulatlardan xeyli uzaq olması, qaraçolucu olan xeyli məhdulaşdırılmamız məqsədə uyğundur. Mən bugün həkim nutrisoloqun qəbulunda oldum və bundan sonra sağlam qidalanmağa qərar verdim. İndi yollanıram evə, sizinlə sağlam qidalanmanın iki reseptini paylaşacağım. Salatımız da hazır oldu. Muş olsun.